Ölkə ərazisində havalar isinməmiş, ilan sancmaları artıb. Bir neçə gün öncə Yardımlı rayonunda ilan 59 yaşlı qadını ayağından sancıb. Qadına zəhər əleyhinə zərdab vurulmasına baxmayaraq o dünyasını dəyişib. Elə əməkdaşımız Rəşad Vəkiloğlu da ilan sancması zamanı ilkin yardım və xəstəxanalardakı zərdabla bağlı vəziyyəti araşdırıb gəlin istəyik. Ölkə üzrə bütün tibb müəssisələri ilan zəhəri əleyhinə zərdabla təmin edilir və həmən zərdablar tibb müəssisələrində, soyuducularda, xüsusi temperaturda saxlanılır. Yalnız 100% təcili tibbi yardım stansiyaları zərdabla təmin edilmir ki, çünki həmən briqadalarda zərdabın saxlanması üçün şərait yoxdur. 59 yaşlı xanım Naz Miryevanı ilan o tələf yığan zaman sancıb. O yaxınlar tərəfindən Yardımlı rayon mərkəz xəstəxanasına çatdırılıb. İlkin yardım göstərilsə də həyatını xilas etmək mümkün olmayıb. Bir saat yarım çəkdi o xəstəxanaya gəlin. Böyrək təzyiqi vardı orada. Gəldi burada da sistem götürüldü. Zərdab vurulub buna yoldaşının gözünün qarşısında. Qadının müalicəsi Yardımlı rayon mərkəz xəstəxanasında bir gün davam etdirilməsinə baxmayaraq vəziyyəti ağırlaşıb. Bundan sonra o ağır vəziyyətdə Bakıda Kliniki Tibbi Mərkəzin toksikologiya mərkəzinə yerləşdirilib və orada dünyasını dəyişib. Bəli, o xəstə bizə hədsiz ağır vəziyyətdə gəlmişdi, yoxsa toksik şokla, yəni şok vəziyyətində gəlmişdi. Xəstədə hemodinamika stabil deyildi, təzyiq çox aşağı idi. Aparılan ilkin tibbi yardımlara baxmayaraq xəstə 2 saat ərzində dünyasını dəyişdi. Toksikoloq Aynur Məmmədova deyir ki, ilan və əqrəb sancan insana yaşından, o cümlədən də xəstəliklərindən asılı olmayaraq ilkin yardım kimi zərdab vurulmalıdır. Xəstənin ilan sancan yerini çərtmək, sormaq, hər hansı bir yardım düzgün olmayan yardımlar eləmək qəti olmaz. Çünki niyə görə ilan vurubsa xəstə nisbi sakit vəziyyətdə olmalıdır, yaran üstü yuyulmalıdır və xəstəxanada ilkin yardımdan sonra xəstəyə zərdab vurulmasına başlamalıdır. Təkcə zəhər əleyhinə zərdab deyil, bütün dərman vasitələr dövlət büdcəsi hesabına qarşılandığı halda bəs rayon mərkəzi xəstəxanalarında zərdabla bağlı niyə problem yaranır? İlan əleyhinə zərdablar təbiin tabeliyi tibb müəssisələrinə dövrə olaraq əsasən paylanılır, amma buna baxmayaraq tələbat yarandığı hallar üzrə intensiv olaraq təminat həyata keçirir. Qeyd edim ki, zərdab təminatında hər hansı bir problem və çatışmazlıq qeydə alınmayıb. Əsasən rayon mərkəzi xəstəxanalarına və ilkin səhiyyə xidməti göstərən müəssisələrə zərdabların təminatı qrafikə uyğun olaraq tam şəkildə həyata keçirilir. Niyə ilan sancan insan paytaxt xəstəxanalarına gətirilir? Bəzi ağırlaşmış xəstələr olur ki, o artıq tibb müəssisəsinə gətiriləndə ona əlavə zəruri və ixtisaslı tibbi xidmətin göstərilməsi təminatı yaranır və bu baxımdan biz həmin xəstələrə çalışırıq ki, daha ixtisaslı tibbi xidməti üçün Respublikada fəaliyyət göstərən Respublika Toksikologiya Mərkəzinə təxliyə edək. Məlumat üçün bildirək ki, 2024-cü ilin 4 ay ərzində kliniki tibbi mərkəzə ilan sancma ilə bağlı 18 xəstə daxil olub. Həmin müraciətlərin 14-ü bölgələrdən, 4-ü isə Bakı və Abşerondan daxil olub. Rəşad Vəkiloğlu, Əsgər İbrahimli, Space Xəbər.